vaxtınız xeyir. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonsları ilə tanış olaq. Obyekti qanunsuz olaraq mənimsənilən vətəndaş, işinə bərpa olunmaq istəyən Beyləqan sakininə nə mane olur? Aliment ala bilməyən qadının üzləşdiyi problemlər. Verilişimizə ünvanlanan müraciətlərin bir qismi qanunsuz şəkildə mənimsənilən müxtəlif obyektlər, torpaq sahələri ilə bağlıdır. Biz isə sözü gedən problemləri işıqlandıraraq aidiyyəti qurumlara yönləndirib onların həllinə köməklik göstəririk. Elə Beyləqan rayon sakini Əbdül Cüvarlı da belə xoşa gəlməz hal ilə üzləşib. Verilişimizə Beyləqan rayon sakini hərbçi Qarabağ müharibəsinin iştirakçısı Əbdül Cüvarlı şikayət edib. O, ailəsinə məxsus obyektin başqa şəxs tərəfindən qanunsuz mənimsədildiyini iddia edir. Belə ki, vətəndaş deyir ki, onun nənəsi və anası rayon ticarət idarəsinin bazasının işçiləri olduğundan, elə bazarın ərazisində tikilən bu obyekt onlara işlədilməsi üçün 1980-ci illərdə verilib. Cüvarlılar bu obyekti işlədərək dövlətə hər ay vaxtı-vaxtında pulunu ödəyir. Deyiblər və çekləri də var. Amma obyekti özəlləşdirmək istədikdə məlum olub ki, onun Xəqani Əhmədov adlı yeni sahibi var. Əbdül Cüvarlı iddia edir ki, obyekt Xəqani Əhmədov tərəfindən qanunsuz şəkildə özəlləşdirilib. 12 uşaqdan ibarət çox uşaqlı Cüvarlılar ailəsi onlara məxsus obyektin nədən başqasının adına olmasına etiraz edir. Mən bu adamla əlaqə saxlayaraq, necə olub ki, bizim işlətdiyimiz rayponun ərzində olan binanı, biz rayponun işçisi olaraq, bunu işlətdiyimiz obyekti siz özəlləşdirmirsiniz. Bu bizim icazəmizə olmadan, bizə satış hərraca çıxarılmamışdan, bax, bizə təklif olunan halda olunmalıdır və bu necə olub ki, heç bir istanətdən bizim xəbərimiz yox və bu obyekti özəlləşdirib. Bu adam da mənə rəsmi qaydada deyir ki, mənim işim deyil, get daşınmaz əmlakdan yapış, mən pulumu verib malımı keçirmişəm adıma. Əməkdaşımız məsələ ilə bağlı Xəqani Əhmədovla telefon bağlantısı yaratmaq istəsə də, onun mobil nömrəsinə zəng çatmayıb. Amma daşınmaz əmlak dövlət reyestr xidməti 6 saylı Beyləqan ərazi dairəsindən açıqlama əldə edə bilib. Vətəndaş Cüvarlı Əbdül Taryel oğlunun ərizəsinə əlaqədar olaraq bildirim ki, vətəndaş Beyləqan ərazi dairəsinə ərizə ilə müraciət etməmiş və sənədlərini təqdim etməmişdir. Bildirim ki, vətəndaş istənilən vaxtı ərazi dairəsinə ilkin yükməyinici sənədlərlə müraciət edə bilər və onun müraciəti tərəfimizdən araşdıraraq obyektiv cavab verilə bilər. Odur ki, vətəndaş müvafiq sənədləri toplayaraq daşınmaz əmlak dövlət reyestr xidməti 6 saylı Beyləqan ərazi dairəsinə müraciət edərək onu narahat edən məsələyə aydınlıq gətirə bilər. İndi sizə təqdim edəcəyimiz süjetin qəhrəmanı da Beyləqan rayon sakinidir. Belə ki, verilişimizə müraciət edən Ceyhun Quliyev Beyləqan rayon məşğulluq idarəsindən şikayətçidir. Beyləqan rayonunun 1-ci Şahsevən kəndindən olan şikayətçimiz Ceyhun Quliyev haqsızlıqla qarşılaşdığını hesab edir. Belə ki, o bu ilin yanvar ayından işsiz qalıb. Ceyhun 2016-cı ildən Beyləqan rayon məşğulluq mərkəzi tərəfindən Daşburun dəmir yolu vağzalında işlə təmin olunub. 5 il çalışdıqdan sonra isə idarə onunla müqaviləni yeniləməkdən imtina edib. 2021-ci ilin yanvarına kimi işləmişəm. 2021-ci ilin yanvarında mənlə müqavilə bağlamadılar. Səbəb də budur ki, sənin adına çöl torpağı var. Mənim 2 az yaşlı uşağım və birinci qrup xəstə anam var. Xahiş edirəm, mənə köməkliyə edəsiniz, mənim işimə qayıtmağım. Ceyhun özünə məxsus pay torpağının əkinə yararsız olduğunu hesab etdiyi üçün ondan istifadə etmir. Himayəsindəki 2 az yaşlı uşaq və birinci qrup əlil olan anası isə Ceyhunun yenidən nə zaman işləyəcəyini gözləyirlər. Birinci qrup əlilləm, sinəmdən aşağı yeri hərəkətim yoxdur. Heç otura da bilmirəm. Ceyhunun işdən çıxmağı mədəb istəsir edib, mənə köməklik eləyə bilmir, dərmanlarımı ala bilmir.
Mənim pensiyam da ancaq sarğılarıma gedir. Şikayetçinin problemi ilə bağlı Dövlət Məşğulluq Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Quliyev Ceyhun Naib oğlunun müraciəti ilə bağlı bildiririk ki, vətəndaş Dəmir Yol İdarəsinin infrastruktur departamentində fəhlə vəzifəsində çalışıb və siz bilirsiniz ki, bu ildən etibarən dövlət şirkətləri tərəfindən 17 min ictimai iş yerinin dost iş mərkəzinə ötürülməsi təmin edilib. Belə ki, həmin işlərdə çalışan şəxslərlə bağlanılan bütün mülki hüquqi müqavilələr dost iş mərkəzi tərəfindən əmək müqaviləsi ilə əvəz edilib. Bu da həmin şəxslərin sosial sığorta sistemi ilə əhatə olunmasını və gələcəkdə ən əsası pensiya hüququnun yaranmasına imkan verir. Quliyev Ceyhun Naib oğlu da həmin şəxslər siyahısındadır. Sadəcə olaraq vətəndaşın adında torpaqla bağlı sum nömrəsi olduğu üçün o məşğulluq haqqında qanuna əsasən məşğul şəxs hesab olunur və məşğulluq mərkəzi tərəfindən belə olan halda ona iş üçün göndəriş verilə bilmir. Vətəndaşa bütün prosedurlar izah edilərək bildirilib ki, əgər o torpaq üzərində mülkiyyət hüququnu ləğv etdirərsə, ona göndəriş verilə bilər. Yəni ki, vətəndaş məşğulluq haqqında qanuna əsasən işsiz şəxs statusunu almalıdır ki, məşğulluq mərkəzi ona aidiyyatı üzrə göndəriş verə bilsin. Belə. Əgər Ceyhun Quliyev yenidən eyni işə qayıtmaq istəyirsə, istifadə etmədiyi pay torpağını öz adından çıxarsın. Ya da elə həmin torpaqdan möhkəm yapışıb, işini orada qursun. Mən bu evin yiyəsiyəm, ağasıyam, xanımıyam. Bir sözüm iki olmamalıdır, deyərdi gəlinindən şikayətçi olan Cənnət xala. Dünya durduqca qaynanalar gəlinlərindən, gəlinlər isə qaynanalarından şikayətçidir. Ailələrin dağılma səbəblərində üçüncü əl xüsusilə qeyd olunur. Üçüncü əl rolunu isə çox zaman qaynana ifa edir. Təəssüf ki, gəlin qaynana münasibəti yaxşı olmayan evdə hüzür də olmaz. Növbəti sürjetimizin qəhrəmanları da xoşbəxt deyil, məhz bədbəxt ailələr sırasında olanlardandır. Təfərrüatını İlkin Abbas danışacaq. Anamın başında kasanı sındırdı, məni də uşaqlarımla birlikdə evdən qovdu. Bu sözləri problem verilişinə üst tutan şikayətçi Samirə Quliyeva deyir. O bildirir ki, hər şey ad günündəki qonaqlıqdan sonra baş verdi. 2020-ci il keçən il, 16-sı oktyabr bizi küçüyə atıb saat 5-də. Bütün apardığım cer-cehizimi də satıb. Özümüzə deyir ki, bu tərəfə gəlmin, sizin başınıza gönlünü oynatarım. Qaynanan bir dəfə yoldaşımdan salıb bizi övə. Döyüb o ki var, qapının sınıqları da var hətta, qobu üçdə. Evdən qovulan qadın həyat yoldaşından aliment aldığını, oktyabr ayından isə həyat yoldaşının ona aliment ödəmədiyini iddia edir. Samirə Quliyeva bununla bağlı məhkəmənin qətnaməsinin icra edilmədiyindən şikayətçidir. Hazırda 2 az yaşlı uşağı ilə evindən didərgin düşmüş qadın qaynanası tərəfindən döyüldüyünü, hədələrə məruz qaldığını iddia edir. Dayısının evində müvəqqəti yaşayan qadının hazırda qalmağa yeri yoxdur. 800-dən çox aliment borcu yığılıb qalıb. Məni Qobuşdakı evimizdən də, yəni hökumət verən müvəqqəti evdən də yoldaşım qovub çıxardı 2 uşaqla, qız uşaqlarla. Daimin oğlu da deyir ki, getginə haqqı tələb elə, oradan da çıxginə. Yəni anamın ata evindən də, ailəsindən gəlir, deyir ki, çıxginə, get ərindən ev tələb elə ginə, uşaqlarla get yaşa ginə, çıx mənim evimdən. Şikayətçinin anası Neyna Hüseynova isə qızına dəyən maddi ziyanı tələb edir. Belə ki, kürəkən əvvəlki ayların alimentini ödəmək üçün qızının cehiz olaraq apardığı məişət əşyalarını satıb. Heç mən qaynanası deyildim. Bir yad adam gəlmişdim öyünə. Xəbər aldım ki, ayvala, televizor sınıf, yaxşı, tosturan sınıf. Kasanı da götdü, mənim başıma çıxdı. Yaxşı ki, kasa başıma dəymədi. Heç mən onun qaynanası deyildim. Böyükəm də, bir valideynəm də, yaşda 58 yaşında qadına. Söz xəbər almaq üçün. Dedim, xəbər aldım. Mən öhdəliyimə götürürəm, o evi mən tikməmişəm. Qardaşımın atası tikib, qardaşımın oğlunun. Ölüb bir dənə, deyir dənqiyə qardaşım vardı, onda iki balası var. Deyir, onun biri deyir ki, biz tikdirmişək. Əgər əri ölsəydi, çəkərdim qanadımın altına. Sağ salamat əri, uşağın adına otağı verilib. Geçsin, otağında otursun. İttiham olunan tərəfin fikirlərini öyrənmək üçün şikayətçi Samirə Quliyevanın əri Tural Quliyevin yaşadığı ünvana yollansaq da bizi qarşılayan bağlı qapı oldu. Tural Quliyevin anası Ülkə Şah Məmmədova məlum məsələ ilə bağlı həqiqəti söyləyəcəyini bildirərək bizi iş yerinin yerləşdiyi ünvana dəvət etdi. Qaynana qarşı tərəfin səsləndirdiyi bütün fikirlərin şər və böhtan olduğunu dedi. Elə bir məsələ olmayıb da, bunu indi deyəcəyəm, şikayət edib bilmirəm. Onlar indi nə fikirləşirlər, gecə yatırlar, günü yuxunu görürlər, səhər qalxırlar, onu izah eləyirlər yalanla. Yəni belə bir məsələ, o gəldi, onu mən getdim, gətirdim, o mənə baxmayaraq söydü, atama da söydüm. Mən amma yenə də onun ayağına getdim,
Dedim o uşağın üzünün xətirinə Allah var arada. Getdim, götürdüm, gəldim. Gəldim dedim baş-başa verin. Nəyin çatmasa mən arxanızda durmuşum. Qız gəldi, qəşətdə yola gedirdilər. Elə ki anası ora gəlməyənə qədər bu uşaq gözdən əlildi. Göz dibi raqdı bu uşaq. Bunu operasiyasından da bu kredit götürüblər. O vaxt yeyiblər. İndi bir yerdə olanda, indi bunu az-az ondan çıxırlar. Pensiyasından. Maaşı da orada jektə düzəltmişik. Orada getdim, yalvardım, yapışdım. Orada işə götürüblər, işləyir. İndi alimenti də verə bilmədi. O alimenti bir uşağa 160 manat kəsiblər. Qadan alım. Onun aldığı 234 manatdır. İttiham olunan tərəf Ülkə Şah Məmmədova ilə söhbətləşirdim ki, elə bu an Nina Hüseynova qudası ilə mübahisə etməyə başladı. Təhqiramız ifadələr, nalayıq sözlər. Nəysə, ardını gətirməyə dəyməz. Bundan sonraki mərhələdə şikayətçi Samirə Quliyevanın nə etməli olduğuna və digər qaranlıq suallara Vəkillər Kollegiyasının üzvü Azər Hüseynli aydınlıq gətirdi. Alimenti ala bilmirsə, alimentin alınmamasına, yəni artıq qeyd etdiyim məhkəmə qərarının icra olunmamasının səbəbi araşdırılmalıdır. Qeyd etdiyim kimi, icra məmuru bunu məsuliyyətsizlik olaraq, yəni yanaşıb işini icra etmirsə, o zaman icra məmurunun konkret hərəkətsizliyindən şikayət etmək lazımdır. Yox, əgər borclu tərəfindən, yəni alimenti ödəməyən şəxs bunu icra eləmirsə, ödəmirsə, o zaman onun barəsində artıq inzibati xəta haqqında protokol tərtib olunmalıdır və aidət üzrə icra təmin olunması üçün göndərilməlidir. Bu da effekt verməsə, nəticə verməsə, daha sonra artıq cinayət məsuliyyətinə cəlb edilmə ilə bağlı işlər görülməlidir, müvafiq təqdimat hazırlanmalıdır və aidəti hüquq-mühafizə orqanlarına göndərilməlidir. O ki qaldı öz əmlakının geri tələb edilməsi, bu mümkün olmadıqda isə onun dəyərinin geri tələb edilməsi, sözsüz ki bununla bağlı mülki qaydada məhkəmə mübahisəsi açılmalıdır və burada çox incə bir məqam var ki, bu tip işlərdə belə deyək, sübut çox önəmli rol oynayır. Çünki bu qızıl zinət əşyalarıdır, xırda əşyalardır. Bunların həqiqətən də iddiasiya mənsub olmasıdır. Bax bu köklü sürətdə yəni araşdırılmalıdır məhkəmə tərəfindən və bu sübuta olunmalıdır. Sübut olunmadığı təqdirdə iddianın təmin olunma perspektivi çox azdır. Bu sadaladığınız hallar ki var, xanımın maddi şəraitinin zəif olması, eləcə də onun əlavə yaşayış yerinin olmaması, bu kimi hallar əsas gətirilərək onun elə bugünə kimi, ailə qurduğu andan bugünə kimi yaşadığı həmin o yaşayış sahəsində onun müvəqqəti də olsa istifadə hüququ tanınmalıdır. Bundan sonra isə xanım artıq rahat şəkildə aidiyyəti dövlət orqanları var ki, onlara müraciət edilib dövlət tərəfindən sığınacaq istəyə bilər. Nəticədə Ülkər Şah Məmmədova oğlundan imtina etdi. Samirə Quliyevanın anası isə qızına evdən çıxmaq üçün vaxt qoyduğunu bildirdi. Evinizdə əgər hüzur olarsa, samanlıq da saray olar deyirlər. Hüzur yoxdursa, saray kimi olan ev cəhənnəmə dönər. Daim hüzur yaradıb, hüzur yaşamaq diləyi ilə sabahədək sağ olun, salamat qalın.